Salam, Bakı Modern Təhsil Kompleksinin coğrafiya müəllimi Türkan Vəliyli. Coğrafiya enliklər üzrə istilik və rütubətin nisbətinin dəyişməsindən asılı olaraq, ekvatordan qütbərə tərəf təbii komplekslərin tədricən dəyişməsi qanuna uyğunluğudur. Yəni, ekvatordan qütbərə doğru bitki və heyvanat aləminin zənginliyi və ya əksinə, eləcə də onların qidalanması və həyat tərzi həm də burada yaranan iqlim şəraitindən asılıdır. Bugünkü mövzumuz təbii zonalardır. Təbii zonalar dedikdə nə başa düşürük? Hansı təbii zonalar mövcuddur? Yerin ayrı-ayrı hissələrində istilik və rütubətin nisbətinin müxtəlif olması fərqli təbii zonaların yaranmasına səbəb olur. Onlar ekvatordan qütbərə doğru üfüqi istiqamətdə bir-birini əvəz edir. Təbii zonalar burada hakim olan bitkilərə görə adlanır. Heyvanat aləmi də bitki örtüyünə uyğun olur. Yer səthində günəş istiliyinin və rütubətin qeyri-bərabər paylanması nəticəsində bitki və heyvanlar aləmi müxtəlif olur. İllik orta temperaturu aşağı olan ərazilərdə bitki və heyvanlar aləmi yaxşı inkişaf etmir. Coğrafi qurşaqlar yer səthinin enlik zonallıq üzrə ən böyük fiziki coğrafi bölgüsüdür. Coğrafi qurşaqların adları və sərhədləri iqlim qurşaqları ilə təxminən üst-üstə düşür. Təbii zonalar oxşar temperatur və rütubətlənmə şəraitinə, eyni növ torpaq örtüyünə, bitki və heyvanlar aləminə malikdir. Ekvatordan qütbərə doğru istilik və rütubətlənmə şəraitinin dəyişməsi təbii zonaların da dəyişməsinə səbəb olur. Onlar arasında keçid zonalar əmələ gəlir. Arktika və Antarktika səhraları qütbərə yaxın ərazilərdə formalaşır. Sərt təbii şəraitdə bitki örtüyü çox kasıbdır. Yayda buzdan azad olan ərazilərdə mamır, şibiyə və yosuna rast gəlinir. Antarktidada bu ərazilər vahə adlanır. Şimalda ağ ayı, mor, su iti, cənubda pinqvinlər əsas heyvanlardır. Yayda quşlar, fırtına quşu, qağayı, albatros məskən salır. Sahil sularında balina, su iti, dəniz fili və dəniz bəbiri yaşayır. Avrasiya və Şimali Amerikanın şimalında tundra və meşə tundra zonaları mövcuddur. Qısa və sərin yay dövründə otlar və alçaq kollar bitir. Şimal maralı, şimal türküsü, canavar, quşlar yaşayır. Şam, küknar, toz ağacından ibarət seyrən meşələr vardır. Mülayim enliklərdə meşələr Avropanın orta enlikləri, Sibiri, Sakit Okean sahillərini, ABŞ-ın şimal şərqi və Kanadanın cənubunu örtür. Şimalda soyuğa davamlı iynəyarpaqlı ağaclardan ibarət tayqa meşələri mövcuddur. Meşələrdə iynəyarpaqlı şam, küknar, qara şam və axşam ağacları, xırda yarpaqlı toz ağacı, ağca qovaq və qızıl ağac bitir. Burada qonur ayı, canavar, vaşaq, sığın kimi iri heyvanlar yaşayır. Cənubda istilik sevən enliyarpaqlı ağaclardan palıd, cökə, fıstıq, ağca qayın çoxluq təşkil edir. Meşələrdən cənubda əvvəlcə ağac və kollardan ibarət meşə çöllər, sonra isə ot örtüyünün üstünlük təşkil etdiyi çöllər yayılır. Bu ərazilərin əsas heyvan növlərinə mülayim və subtropik enliklərdə antilop, dəvə sürünənlərdən kərtənkələ, ilan, həşəratlardan əqrəb aiddir. Ekvatorial enliklərdə rütubətli ekvatorial meşələr əmələ gəlir. Buranın sıx bitki örtüyü zəngin və müxtəlif növ heyvanat aləminin yaranmasına imkan verir. Ekvatorial meşələrdə çörək ağacı, palma, banan, qırmızı ağac, heveya ağacları bitir. Yer səthi isə bataqlıq olduğuna görə heyvanların çox hissəsi ağaclarda yaşayır. Cənubi Amerika meşələrində yaguar, opossum, ən böyük gəmirici olan kapibar, quşlardan ən kiçik quş olan kolibri, tutuquşu, tukan məskən salır. Materikdə uzunluğu 10 metrə çatan anakonda ilanı, timsah və piranya balığı yaşayır. Azərbaycanın düzənlik ərazilərində isti və quru iqlim şəraitində yarımsəhra və quru çöl bitkiləri bitir. Lənkəran ovalığında rütubətli, həmişə yaşıl, subtropik meşələr yaranır. Lənkəran ovalığında və Talış dağlarının ətəklərində şabalıt, yarpaq palıd və dəmir ağacı bitir. Onlar Azərbaycan üçün endemik bitkilərdir, yəni təbii halda yalnız bu ərazilərdə bitir. Bu qrupa aid olan ağac növlərinə Ceyran çöldə bitən Eldar şamı, Böyük Qafqazın cənub və cənub-şərq yamaclarında rast gəlinən Qara çöhrə də aiddir. Kür çayının sahilləri boyu əmələ gələn meşə zolağına Tuqay meşələri deyilir. Düzənlik meşələri Lənkəran ovalığı, Samur dəvəçi ovalığı və Qanıq əri çayda da yayılır. Azərbaycanda heyvanat aləminin yayılması relyef şəraitindən, bitki örtüyündən
və su obyektlərinin yerləşməsindən asılıdır. Yarımsəhra ərazilərində quraqlığa uyğunlaşan sürünənlər, gəmiricilər, dovşan, tülkü yaşayır. Su hövzələrinin sahillərində su quşları, ördək, qaz, ququşu, çöl donuzu, qamışlıq pişiyi məskən salır. Meşələr heyvanat aləmi ilə daha zəngindir. Bu ərazilərdə maral, qonur ayı, dağ keçisi, dələ, bəbir müxtəlif quşlar yaşayır. Tropiklər, subtropiklər və mülayim quşaqların daxili rayonlarında səhra və yarım səhralar geniş ərazi tutur. İsti və quru iqlim şəraitində bitki örtüyü kasıbdır. Onlar arasında tikanlı kollar, cod otlar, yovşan, şoran, dəvə tikanı, saksaul çoxdur. Səhralarda yeraltı sularının səhtə çıxdığı ərazilərdə palma ağacları bitir və xüsusi təbii mühit yaranır. Onlara vahələr deyilir. Subtropiklərin qərbində cod yarpaqlı meşələr və kolluqlar zonası, subtropik və tropiklərin şərqində həmişəyaşıl rütubətli meşələr yaranır. Subekvatorial enliklərdə rütubətli yay dövründə təbiət canlanır. Seyrək bitən ağaclar yaşıllaşır, sıx ot örtüyü əmələ gəlir. Şimal yarımkürəsində qışın quraq dövründə otlar quruyur, ağacların bir qismi yarpağını tökür. Bura savanna və seyrək meşələr zonasıdır. Burada bitən ağacların növlərinə baobab, akasiya, müxtəlif palma növləri, butulka ağacı aiddir. Savannalar və seyrək meşələrin heyvan növlərinə Afrikada fil, kərgədan, zürafə, camış, antilop, şir, zebr, meymun aiddir. Cənubi Amerikada puma, canavar, vəhşi donuz yaşayır. Savannalar Cənubi Amerikanın yaylaları, Afrikanın mərkəzi, Avstraliyanın şimal və şərq hissələrində geniş ərazi tutur. Hər üç materikdə dəvəquşu yaşayır. Avstraliya üçün evkalipt ağacı və kisəli heyvanlar səciyyəvidir. Bugünkü dərsimiz bu qədər. Diqqətinizə görə təşəkkürlər.